Dostlar, bir dənə diqqətlə bura baxın, görün nə olacaq indi. Baxın, dəfələrlə bunu eləyirəm, yenə eyni şey olur. Bir dənə baxın, görün nə qayıracam indi. Daha doğrusu diqqətlə baxın, görün nə olacaq. Gəlmişəm yanacaq doldurma məntəqəsinə. Salam, aleyküm. Tam sən 92 vurun da. Onunu bak 92'siz, değil mi? He. Yanacaq doldurma məntəqəsinə yaxınlaşıram, deyirəm ki, tam sən 92, dirəşirlər ki, polnubak, hətta fullbak deyəndə olur. Deyirəm, yox, tam sən də, deyir, polnubak da, deyirəm, tam sən də, və eyni sözü deyirəm, daha az başa düşür, sadəcə dəqiqləşdirmək istəyir. Gəlin Azərbaycanca danışaq. Siz də, yəni mənim izləyicilərim də yanacaq doldurma məntəqəsinə yaxınlaşanda deyin ki, tam çən 92 və ya 95. Gəlin Azərbaycan dilini xarici əcnəbi sözlərdən təmizləyək.